todo. Yaşlılar da yaman da bu üstünde saman üstte yatan da bu tüçünde saman üstte yatan da aşık alın ne kazandın cihanda senden kalan katar katar saz oldu. Gelin size söyleyeyim, vallahi bu dünyanın pul dolandırır. Azalıp gurbetler kesilip hürmet, devleti dalınca mal dolandırır. O dünyanın şerbetinden içmeyen, körpü salıp üstten özü keçmeyen, evde arvadına sözü keçmeyen kentte çok olup el dolandırır. Aşağı halı neden perişan? Aşağı halı neden perişan? Ağzında halların var beynişan. Bir namus kohumu namuslu düşman öldürse kabrime gül dolandırır. Evet dostlar, eşittiğiniz gibi şehrin əsl formasını dedim. Ancak kitaplarda bu şehri çok iyi bir şekilde verirler. Ayağalar gəlin sizə söyləyim, yağın bu dünyanı pul dolandırır. Belə-belə ancaq əsl şeirin variantı bu idi. İkinci bənddə də məxsus bir qeyd edim ki, köhnə kitablarda nəşrdə gedir ki, belə o dünyanın şərbətindən içməyən, karvan salıb üstdən, körpü salıb üstdən karvan keçməyən, evdə arvadına sözü keçməyən, şeir də qırılır, məntiq də itir, ritm də pozulur, mənə də yoxa çıxır. Yəni bu şeirin əsl mənası belədir. Körpü salıb üstdən özü keçməyən, yəni eldə adət qoyan özü ad dediyinə əməl eləməyən insanlar kənddə çoxa olub el bulandır. Aşıq al, halıq nədən pərişan? Aşıq al öz-özünə sual verir ki, halıq niyə pərişandır? Orada deyir, aşıq al, oldu halın pərişan, elə deyil. Aşıq al, halıq nədən pərişan? Ağzında halların var, bəyinişən. Yəni, aşıq al, niyə halın pərişan olur? Öz-özünə soruşur. Və deyir, öz-özünə təsəvvür verir ki, aşıq hacı, sən aşıq al, sən narahat olma, sən. Mömin bir ağzında halların var bensin. Yani sen Allah tarafından beğenilmiş demektir. Allah tarafından beğenilmiş insansan. Mömin sen, yakin sen, yüzünde müminin işareti var. Halların bak bu demektir. Ağzında halların var beğenişen. Bir namus kohumu namuslu düşman öldürse kabrime gül dolandır. Eşk olsun sizlere, var olun, sağ olun. Teşkilişimizi hayata geçirme Mehmet kardeşim, Müslüm kardeşime derin teşekkürümü bildiririm. Çok sağ olsun, var olsun. Bizim Ocak Stüdyosu'nun rejissoru Rüstem Məllim olacak. Rüstem Məllim deyilə de bu məkan dikilən ilk gündən bütün bu tədbirlərin xeyir duasını özü gözəl kamerasından, düşüncəsindən bizə verən bizim əziz kardeşimiz Rüstem Məllimdir. Ona teşekkür edirəm ailəsinə, özünə böyük can sağlığı, işlərinə müvəffəqiyyətlər və sizə də uzun ömür can sağlığı arzulayıram. Var olun, sağ olun. Thank you.